Qazaxda 7 tələbə zəhərlənib. Qazax Dövlət Sosial-İqtisadi Kolleginin tələbələri 19 yaşlı Əfsanə Səfərli, 19 yaşlı Güləndəm Həsanova, Xavər Məmmədova, 18 yaşlı Arzu Əlizadə, 19 yaşlı Saida Mərdanova və Mahizər Süleymanova zəhərlənmə diaqnozu ilə Qazax Müalicə Diaqnostika Mərkəzinin reanimasiya şöbəsinə yerləşdiriliblər. Xəstəxanadan bildirilib ki, tələbələrin vəziyyəti kafidir, həyatları üçün heç bir təhlükə yoxdur. Ehtimal edilir ki, kollecdəki dizel yanacağı ilə işləyən sobaya işlək mühərrik yağı qatılıb və sobanın tüstüsündən tələbələr zəhərlənib. Kollecin yerləşdiyi binada mərkəzləşdirilmiş istilik sistemi mövcud olsa, lakin işlək vəziyyətdə deyil. Buna görə siniflər elektrik və duru yanacaqla işləyən qızdırıcılar vasitəsilə qızdırılır. Faktla bağlı araşdırma aparılır. Tələbələrin bugün evə buraxılacağı gözlənilir. Onu da qeyd edək ki, Qalanyusun yerli bürosu çəkiliş aparmaq istəyərkən orada yerləşən hüquq mühafizə orqanları əməkdaşları tərəfindən və mühafizə sistemi tərəfindən təzyiqlərə məruz qalıb. Yaşlı da çəkmək olmaz. Hocuş bir dəqiqə də bir... Səhmək olmaz ki. Nə çəkirəm ki? Səhmək olmaz da. Qardaş, deyirəm yarışda da, bir incitmə. Qardaş, başa düşmüş ha? Bir dəqiqə kamera əlini çək, çək. Biləm, daha icazə yoxdur. İcazə yoxdur, bir dəqiqə də çəkmək. Qardaş, incitmə da qardaş, belə olmaz ki. Başa düşmüş ha qardaş? Yox. Gedin, icazə alın, əlini çəkin. Bizə deyə tükürəm, bizə əlini çək. Və çəksin axı. Əlini çək kamerada. Mənə da söz gəlir, tük qardaş, olmaq. Əbəs, gəl, gəl, qardaş. Oy, olmaz, valla, çək. Dur, mən çəksin, nəyə olmaz deyirəm. Sən at, famil əlini bir dəzəyəm, qardaş. Aha. Qardaş, başa. Dayanın, qardaş. Yopşub. Yox, etsə, mən çəksin, nə çəksin? Ay, kişi, bircə dəqiqə də, bircə dəqiqə. Dünya da almayıb. İcazə yoxdur da, deyirəm çəkin. Və mənə çəkin, deyirəm çəkin, mən çəkin. Aba, kimdir sizdən zəhər? Bir keyfi zəngilərin tərbə odur. Zəhərlənən kimdir? Zəhərin nəvəm. Nəvəniz? Qız nəvəm, bəli. Adı nədir? Xavər. Nədən zəhərlənir, nə işdiniz? Bu işdir ki, güya sarı qəpəşindən. Kimdir? Zəhərlənir, özgər. Sütünlə nədən? Sütünlə qədər. Nə xəbər deyirlər bəhə kimi? Yaxşı deyirlər. Yaxşı deyirlər. Məktəbəndə odun sopasın, yəni qaz yoxdur. Onu bilmirəm orada, sarı qəşdik. Sarı qəşdik? Hə, bəli, sarı qəşdik. Adın nədir bu? Nisa Şahmanı.